Salamlar, vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda icra hakimiyyətinin yaxınlığında belə bir çotaqdan ibarət mənzil misal çatıb. Bu mənzil 65 kvadrat. Hal-hazırda mənzilin zalı çəkib göstərilmişsə, belə bir zal olacaq. Hal-hazırda tamamlanma işləri gedir. Tam təmir olunacaq, təhvil veriləcək. Mənzil münasib qiymətə satılır. Yəni kredi şərtləri ilə satılır. Bura mətbəx nəzərdə tutulur. Burada mənzilin ikinci otağı. Deməli 65 kvadratdır. İlkin qiymət, yəni ilk ödəniş 30 min manat nəzərdə tutulur. Qalan məbləğ 36 aya bölünəcək. Qazlı qupçalı bina. Burada yerləşir. Emin sanitar qovşağı olacaq. Yəni ev mənzil tam təmir olunacaq, təhvil veriləcək. Burada mənzilin dəhlizidir. Hal-hazırda mənzildə yekun işlər gedir də, belə deyək. Ağardılıb, avo işi qalıb, qapılara qoyulacaq, bir də laminat. Maksimum harbası 10 gün, 15 gün işlər qalıb. Yəni tam təmir olunacaq, təhvil veriləcək. Yəni, dediyim kimi, ilkin qiymət, yəni ilkin ödəniş 30 min manat nəzərdə tutulur. Kvadratı 65 kvadrat. 1 kvadratı 1000 manata nəzərdə tutulur. Yəni kreditlə. Satışda başqa mənzillərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.